Hörmətli Cənab Sədir, hörmətli Əlahəzrətlər, hörmətli xanımlar və bəylər. Bugün mən hamı ilə birlikdə bəşəri inkişafın ən əlamətdar anlarından birini yaşayıram. Bu anı mən həm müstəqilliyə qovuşan Azərbaycan Respublikasının prezidenti, həm də 60-70-ci illərdə baş verənləri anlamağa çalışan və həqiqət axtarışı yoluna addım qoyanların sırasında olan bir şəxs kimi yaşayırıq. Çox vaxt deyirlər ki, tarix bir dramaturqdur. Öncədən onun əsərinin sonunu görmək olmaz. Biz bu fikri qəbul edə bilmərik, çünki biz öz hərəkətimizlə onun gedişini müəyyən edirik. Biz yaşadığımız dünyanı özümüz yaradırıq. Bu günümüz də məhz soyuq müharibə dövrü içərisində formalaşan anlama, dərk etmə prosesinin yekunu müəyyən nəticəsidir. Bu nəticə yeni yola qədəm qoymağa imkan verir. Bütün dünyanın seçdiyi bu yeni yolun isə yeganə ümumi amili vardır ki, bu da insan amilidir. 70-ci illərin ortaları ilə müqayisədə dünyanın dəyişdiyini söyləmək, heç nəyi söyləməmək deməkdir. Zənnimcə baş verənləri tam şəkildə dərk etməyimiz üçün bir qədər vaxt keçməlidir. Totalitar rejim artıq tarixi keçmişə qərq olaraq özündən sonra 70 illik əsarət və milli mənliyin tapdalanması nəticəsində mətnləşib, bir dəfə artıq itirilən dövlətçiliyinin arzusu ilə müstəqil inkişaf yoluna can atan xalqlar qoymuşdur. Dövlət yaradıcılığının keçmə-keçli yollarında bu xalqlar bir çox çətinliklər və problemlərlə rastlaşırlar ki, onların da həlli əzab və əziyyətsiz olmur. Lakin bundan qorxmaq lazım deyil. Bu əzablı dövr keçirdikdən sonra ümumi dünya ailəsinə daxil olan bu yeni xalqlar onun vahidliyini öz rəngarəngliyi ilə tamamlayacaqdır. Müasir bəşəri inkişafı xarakterizə edən iki əsas amil, inteqrasiya və milli özünü dərk etmə meylinin artması bir-biri ilə sıx əlaqədardır. İlk baxımdan bunlar bir-birinə ziddir, lakin bu ötəri nöqteyi nəzəridir. Bəşəriyyət ümumi dəyərləri bölüşdürən xalqların və dövlətlərin həqiqi inteqrasiyası yoluna yenicə qədəm qoymağa başlamışdır. Məhz bu baxımdan həmin prosesin kamil nümunəsini mən ATƏM-də görürəm. Ümumi Avropa məkanını yaradarkən, daha dəqiq desək yaratmağa çalışarkən, biz etiraf etməliyik ki, bu çətin proses onun bütün iştirakçılarını, ümumi qanun qaydaları əmil etməməsi halında uğursuzluqla nəticələnə bilər. Dövlətin milli maraqları və təhlükəsizliyi onun daxili və xarici inkişafının uğurları və əmin-amanlığı ilə şərtləşir. Lakin bugün milli təhlükəsizlik haqqında regional və beynəlxalq təhlükəsizlikdən ayrılıqda danışmaq olmur. Bunlar qarşılıqlı vəhdətdədir. Ümumi prinsiplərə arxalanan xarici aləmlə əməkdaşlıq etmədən islahatların keçirilməsində müvəffəqiyyət qazanmaq mümkün deyil. Keçmiş Sovet İttifaqı ərazisində yaranan digər müstəqil dövlətlər kimi Azərbaycan da ATƏM-ə daxil olduqdan etibarən özünü ümumi Avropa prosesinin tam hüquqlu bir üzvü hesab edir və onun buna haqqı vardır. Mən Azərbaycanın bugün də mövcud olan bütün çətinliklərə baxmayaraq Avropada adi silahlı qüvvələr haqqında müqavilənin həyata keçirilməsi məqsədi ilə aparılan danışıqlarda ilk anlardan tutduğu konstruktiv mövqeyini nəzərdə tuturam. Ümumi Avropa təhlükəsizliyi sisteminin üzvü kimi bizim dövlət ümumi təhlükəsizliyin əhəmiyyətini dərk edərək təhsilah yolunda yeni birgə təşriflərə tərəfdar çıxır. Biz həmçinin inam və təhlükəsizlik anlayışlarına xüsusi əhəmiyyət veririk. Lakin bizə elə gəlir ki, keçmiş məfhumlara əsaslanaraq, yəni düşmən xofundan qurtulmayıb yeni sistemə daxil olmaq qeyri-mümkündür. ATƏM iştirakçıları olan dövlətlərin müxtəlif start şəraiti və beynəlxalq davranışın qəbul olunan normalarını pozan müəyyən qüvvələrin siyasi mövqeyi həmin prosesini daha da mürəkkəbləşdirir. Soyuq müharibənin sonunu bayram edən Avropa qarşısında yeni təhlükələr, yeni partlayışlar durur. Avropa xəritəsində təxminən 70-ə qədər belə qaynar və yaxud potensial qaynar nöqtələr saymaq olar ki, onların qızışdırılması sosial-iqtisadi narazılıq mühitində yaxşı hazırlanmış ssenari əsasında baş verir. Bu təhlükəli meyil beynəlxalq qaydaların və prinsiplərin pozulmasına, bir-birinin mənafələrinin sıxışdırılmasına gətirib çıxara bilər ki, həmin vəziyyət heç də mövcud olan problemlərin həllinə,
sülhün ve eminamanlığın bərqərar olmasına yardım etmir. Elə düşünürəm ki, ATƏM öz prinsiplərini müdafiə edərkən daha qəti mövqe tutmalıdır. Bununla əlaqədar olaraq, bəzi irəliləyişləri qeyd etmək olar. ATƏM-in gələcək inkişafı mütləq onun strukturlarının gücləndirilməsi və möhkəmləndirilməsi yolu ilə getməlidir ki, bu da ona Vankuverdən Vladivostoka təş yerləşən ərazilərdə olan əminamanlıq və sabitliyi saxlamağa kömək etməklə yanaşı, bu sabitliyə qarşı təhlükə yaranan zaman onu daf etməyə kömək göstərəcəkdir. Azərbaycan Avropada əminamanlığa qarşı özündə əsas təhlükə daşıyan münaqişələrin həll edilməsi və əvvəlcədən aradan qaldırılması mexanizminə yaradılmasına xüsusi əhəmiyyət verir. ATƏM-in struktur və mexanizmləri gərginlik nöqtələrinə zəviş şəkildə diqqət yetirərək, onların yaranma səbəblərini araşdırıb, müntəzəm şəkildə bu məsələlərin həlli yolunda olan bütün maniyələri aradan qaldırmalıdır. Bugün Azərbaycan rəhbərliyi yaranan şəraiti real qiymətləndirərək, inkişaf etmiş bazar iqtisadiyyatına malik demokratik hüquqi dövlətlərin qurulmasına yönəldilmiş islahatların həyata keçirilməsi yolunda bütün qüvvələrini səfərbər edəcək. Azərbaycan özünün tarixi ənənələri, coğrafi mövqeyi, iqtisadi potensialı, qarışıq şərq-qərb mentaliteti hesabına öz inkişafında sırayış yarada bilər. Biz ATƏM-də iştirakımızdan çox şey gözləyirik. Qarşılıqlı fayda əsasında bütün maraqlanan dövlətlərlə iki tərəfli və yaxud çox tərəfli əlaqələr çərçivəsində əməkdaşlıq etməyə hazırıq. Çıxışımın əvvəlində mən əsas amilin insan amili olduğunu qeyd etmişdim. Bu prinsipə biz daxili siyasətimizdə sözsüz riayət edirik. Azərbaycan cəmiyyətdə siyasi hüquqlar və azadlıqlar, bütün vətəndaşların qanun qarşısında bərabərliyi, qanunun aliliyi və çoxpartiyalılıq prinsiplərini özündə cəmləşdirən 1918-20-ci illərin hüquqi ənənələrini bərpa edəcəkdir. Azərbaycanın demokratik inkişaf yolunu seçməsində Azərbaycan Xalq Cəbhəsinin böyük rol olmuşdur. Azərbaycanda yaranmış hazırki siyasi vəziyyət Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyi altında aşağıdan baş vermiş inqilabı prosesin nəticəsidir. Bu inqilab keçmiş Sovetlər Birliyində ən dərin proseslərdən biri idi və yenə də qalır. Lakin nəinki islahatların, ümumiyyətlə demokratik Azərbaycanın gələcəyi təhlükə altındadır. Mən bütün dünya ictimaiyyətinin dərin narahatçılığına səbəb olan Erməni-Azərbaycan münaqişəsini nəzərdə tuturam. 1988-ci ildə Azərbaycanın suverenliyini qobur şəkildə pozulmasından başlanan münaqişə bugün bizim Respublikanın ərazisinin bölünməsinə yönəldilən açıq həmləyə çevrilmişdir. Minlərlə adamın ölümü, yüz minlərlə qaçqın, iqtisadi itkilər, dağıntılar budur. Öz müqəddərətini təyin etmək mübarizəsi adı altında Azərbaycana qarşı müharibə aparan qonşu Ermənistan Respublikasının torpaq iddialarının faciəli nəticələri. Milli müqəddəratı təyin etmək nəzəriyyəsinin dərinliklərinə varmadan onu qeyd etmək lazım bilirəm ki, bu məfhum həmin məsələyə aid edilə bilməz və bu məfhum yalnız ATƏM prinsiplərini qobu şəkildə pozan qonşu dövlətin əsl məqsədini gizlətməsi üçün işlədilir. Bizim mövqeyimiz suverenlik prinsiplərinin əməl edilməsi, ərazi bütövlüyü və sərhədlərinin toxunulmamazlığı, insan və iki dövlətin ərazisində yaşayan milli azlıqların, o cümlədən Azərbaycanda hal-hazırda yaşayan ermənilərin və Ermənistanda son nəfərə təşkil olunan azərbaycanlıların hüquqlarının təmin olunması prinsiplərinə sözsüz riayət edilməsidir. İki dövlət ərazisində yaşayan milli azlıqlar hazırda təhlükəsizliyin təminatı, gələcəkdə işə əməkdaşlıq yaradılmasının vasitəçiləri rolunu oynaya bilərlər. Münaqişənin yükü heç vaxt Ermənistana müstəqil dövlət olmağa imkan verməz. Münaqişə bizim əlaqələrimizi pozaraq gələcəkdə regional vəziyyətin mürəkkəbləşməsinə gətirib çıxardacaq. Bu münaqişə dayandırılmalı, düyün açılmalıdır. Yalnız bu şəraitdə Ermənistan və Azərbaycan elan etdikləri müstəqilliyə və demokratiyaya nail olub, öz haqlarını əmin amanlığa çatdıra biləcəklər. Məhz bu baxımdan Azərbaycanın demokratik rəhbərliyi münaqişəni ATƏM çərçivəsində dinç yollarla həll etməyi tam surətdə qəbul edərək, danışıqların gedişində konstruktiv mövqədə çıxış edir. Lakin təəssüflər olsun ki, bunları söyləmək digər tərəf haqqında qeyri-mümkündür. Helsinki-də bu toplantı gedən zaman Ermənistan Ali Sovetinin Dağlıq Qarabağın Azərbaycanın tərkib hissəsi
olduğunu tespit eden hiçbir senede gol çekmemek hakkındaki kararı onların bu mövqeyine sübuttur. Görünür Ermənistanın Azerbaycan'a karşı hamlesi neticesinde yaranan düğünün açılması için ATƏM'in daha konkret adımlar atması məqsədə uygun hesab edilmelidir. Azerbaycan'ın Ermənistan tarafından işgal olunmuş torpaqlarını azad etmek ve Minsk'e giden yolları temizlemek vacib zarurettir. Azerbaycan tarafı ATƏM'in kabul edeceği bütün kararların yerine getirilmesine təminat verir. Fırsatdan istifadə edib İtalya Respublikasına ve onun prezidentine münaqişənin dinç həlli yolundaki səylərinə görə minnətdarlığımı bildirmek istəyirəm. Bir daha qeyd etmək istəyirəm ki, milli azlıqlar Azərbaycan ve Ermənistan arasında digər iki tərəfli əlaqələrə ait məsələlər, həmlə və ərazi işğalı, Azərbaycan ərazisinin dərinliklərində münaqişənin genişləndirilməsi şəraitində həll edilə bilməz. Dinç həll etmə yolları çətin olmasına baxmayaraq, ATƏM'in prinsipləri kimin, onun da alternativi yoxdur.